Nigar Rəfibəyli. Yuxunu qaçıran mənəm səyir. Niyə məndən qaçırsan? Könlünü dağıdan bu qəm, bu kədər mənimsə, niyə məndən qaçırsan? Bir kəlmə danışmazsan, görsə bir adam. Bəs təklikdə nə üçün mən sənə yadam? Mən ki sənin könlündə yaşayan bir fəryadam. Niyə məndən qaçırsan? Məhəbbət gün kimi parlasın gərək. Könlündə sevgiyə açılar çiçək. Pərişan halınla hər məni görəcək. Niyə? Niyə məndən qaçırsan? Niyə? Nə qədər ecazkar göründü cahan. Səni gözləmişdim ömrüm boyu mən. Söylə, bəs hardaydın sən bu vaxta can? Keçib göy dərəni, yaşıl çəməni, elə yaxın gəldin elə uzaqdan. Bəlkə min elə əvvəl görmüşəm səni. Sərin su içəndə sən buz bulaqdan. Elə bir üzdəşdim ilahi sirlə. Bu nə möcüzədir? Bu nə heyrətdir? Məhəbbət ölçülmür illə, əsrlə. Məhəbbət ölçüsü əbədiyyətdir. Zöhrə ulduzu tək yanıb o başdan, üfüqlər aşardın xəyallarımda. Sən hələ dünyaya göz açmamışdan, küsüb barışardın xəyallarımda. Sən gəldin ömrümün qarlı qışında. Ruhumda ehtiraz, ürəyimdə qəm. Cənnət qapısının elçi daşında hazırdım min ildə səni gözləyəm. O nə idi? O nə idi? Zülmətdən gün çıxdı birdən. Nə qədər ecazkar göründü cahan. Səni axtarırdım ömrüm boyu mən. Söylə, söylə bəs hardaydın sən bu vaxta can? Gözlərin qəlbindən xəbərsiz sevsə, eşqin göylərindən inərsin gülüm. Ağıl məhəbbətə çırağı olmasa, yolundan yarımçıq dönərsin gülüm. Günlərin ah elə vay olub gedər, İllərin zülmətə tay olub gedər. Gözəl cavanlığın zay olub gedər. Su dəymiş od kimi sönərsən gülüm. Yüz yol haraylasan ötən günləri, ömrün bircə günü qayıtmaz geri. Gəl eşit bəhməni ey nazlı pəri. Sonradan od tutub yanarsan gülüm. Yanımdan gedəli könlüm gözəli, artıb günü gündən zəvalım mənim. Ürəyim aşiqdir, adım divanə, aləmə bəllidir bu halım mənim. Bir yaylaqdır bizim kənddə, küçədə, axşam sakit, səssizlikdir necə də. Yaşıl çəmənlikdə aylı gecədə onunla öpüşür xəyalım mənim. Demədin bəhmənə ləbləri badam, dolanam başına dərdini alam. Viranə çöllərdə məcnun misalam. Nəymiş günahım
azalım benim. İnliyor, dinliyor çetin halli, iri, süzgün, kara kömür gözler. Bu ufuklarda ah, neler gözler. Geçmişin bu ışıklı ulduzunun, Allah Allah. Bugün doğuş kızının, neler etmiş hayalini mehşur. Bu ayıktır mı yoksa bir bihur? Bu güzellik, bu incelikle meğer gören olsa ona değer mi beşer? Yok, sakın, hiç bu ad ona gelmez. Onu kim görse canlı zannetmez. Diyecektir yakın ona rüya, pek derin şairane bir hülya. Sevib ayrı düşmək kaş olmayaydı. Nəğmələr quş kimi qanadlananda gözlərdən süzülən yaş olmayaydı. Mənim qəlbim kimi inləməz kaman, İlk eşqi itirmək yamandı, yaman. Könüllər odlara qalanan zaman ürəklər bərkiyib daş olmayaydı. Mən səni sevirəm. Sən varı, pulu, gör hardan düşübdü eşqinin yolu. Nə mənim ürəyim bir belə dolu, nə sənin ürəyin boş olmayaydı. Silinməz sinəmdən bu düyüm, bu dağ. Gəzdi gəncliyimi qəm budaq budaq, həsrətdən, möhnətdən titriyən dodaq, kədərdən çatlayan qaş olmayaydı. Yar deyib ağlayır könlümün sazı, bir gündə 100 dəfə yanır amazı, sücayət. Heç kəsin baharı, yazı dönüb birdən-birə qış olmayaydı.